Benim kardeşim hemşe doğru yolda olup, hemşe prezidentlerinin yanında olup, devletinin yanında olup. Ben devlet başımızdan xayiş eləmək istəyirəm. Xayiş eləyirəm ki, benim kardeşimin bu işine onlara destek olsunlar. Onlardan kömək gözləyirəm. Vice prezidentimiz Mehriban Hanım Əliyevə müraciət edirəm. Xayiş eləyirəm ki, benim kardeşimin bu işine əlaqəli olarak bize destek olsunlar. Prezidentlerimize karşı həmişə düz yolda olub, hak yolunda olub, həmişə onların yanında olub. Mən birinci ilk növbədə Azərbaycanımızın prezidenti İlham Əliyevə, Mehriban Hanıma, birinci hanıma müraciət edib deyirəm ki, xayiş eləyirəm sizdən, siz də bizə dəstək olun. Mehriban xanım, bir iki növbədə sizə deyirəm, sizə, siz də anasız, siz də bacısız, bizim səsimizi eşidin. Sizdən dəstək gözləyirik Mehriban xanım. 4 aydır ki, gecəmiz, gündüzümüz yoxdur. Yəni ki, biz bilirik ki, bizim qardaşımız FETÖ-çü deyil, ona görə bu bizə çox təsir edir ki, qardaşımız nahaq yerdən həbs olunub. Sizdən dəstək gözləyirik Mehriban xanım, siz anası, sizə güvənimiz böyükdür. İnanırıq ki, siz bizə yardım edəcəksiniz. İlham Əliyevə müraciət edirik, ondan da yardım gözləyirik. Mən hal-hazırda dövlət başçısına və onun birinci vitse-prezidenti Mehriban xanım Əliyevə müraciət etmək istəyirəm. 4 ay bundan öncə Mehriban xanım xalqına müraciətində bulundu. Bir ana kimi, bir bacı kimi xalqını çağırışa çağırdı ki, pandemiyaya qarşı, yəni gəlin bir olaq, əlbir olaq bu ağır dönəmdə salamatçılıqla çıxaq dövlətimiz, yəni çox böyük itkilər verməsin. Mən də Mehriban xanım sizə üzümü tutub, sizdən bir ana kimi, bir bacı kimi xahiş edirəm, ricada bulunuram. Mübariz hər zaman İstər Azərbaycan olsun, istər Türkiyə olsun, dövlətinin yanında oldu, arxa dayaq oldu. Yəni prezidentinin bütün yəni əmrlərinə riayət elədi. Bugünkü dönəmdə mən də sizdən xahiş edirəm. Bacısı olaraq deyil, yəni bir Azərbaycan vətəndaşı kimi, Azərbaycan oğlunun elə bir ölkədə, yəni ki, dustaq olmasının əleyhinəyəm. Mən xahiş edərdim ki, bugünkü dönəmdə bizə arxa dayaq olasınız. Biz bacıların səsini duyasız, eşidəsiz. Yəni siz də bilirsiniz, bacısız. Bilirsiniz ki, biz bacılar nə haldayıq, nə durumdayıq. Xahiş edirəm, bizim müraciətimizi eşidin. Yəni bizə diqqət eləyin. Mübarizin arxasında deyənin bir xalq olaraq, bir dövlət başçısı olaraq, bir ana və bacı olaraq sizdən xahişdə ricada bulunuruq. Xahiş edirik bizim müraciətimizi nəzərə alasınız. Bir bacı olaraq Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarından, vitse prezidenti Mehriban xanım Əliyevadan xahiş edirəm bir bacı olaraq. Qardaşımıza dəstək olsunlar. Mənim qardaşım həmişə haqq yolunda olub, doğru yolda olub. O heç vaxt FETÖ təşkilatı ilə əlaqəsi olmuyor. Mərd olub. Mənim qardaşım həmişə vətənpərvərliyi, mərdliyi, xeyirxah əməlləri və insanların qəlbində sevgi qazanıb. Elə bir insan sizcə FETÖ-çü ola bilərmi? Mən xahiş edirəm ki, prezidentimizdən də, vitse-prezidentimizdən də qardaşımıza dəstək olsunlar, ona sahib çıxsınlar.